dövlət strukturları ona görə fəaliyyət göstərirlər ki, ölkədə baş verən ictimai münasibətləri nizama salsınlar. Məmurun fikri ancaq bugün kimdən rüşvət alıb, hardan oğurluq edə bilərəmdir. Onlar öz vəzifələrinin nədən ibarət olduqlarını unudublar. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı hüquqşünas Namizəd Səfərov deyib. Hüquqşünas, bu ölkədə hansısa məmurun səhər evdən çıxıb işə gedərkən insanların problemlərini həll etmək barədə düşündüyünə inanmadığını bildirib. Yəni, dövlət strukturları onun üçün yaradılıbdır. Həm icra hakimiyyəti, həm məhkəmə hakimiyyəti, idrar strukturları, qanunvericilik hakimiyyəti. Hakimiyyət formalaşdırılır ki, ölkədə baş verən hadisələrə reaksiya versin və nizama salsın. O cümlədən də ayrı-ayrı vətəndaşlara rast gəldikləri problemlərin həlli ilə məşğul olsun. Mən inanmıram ki, bu ölkədə bir dənə də olsun məmur səhər evindən çıxıb iş yerinə oturur maşınına rahatsa, iş yerinə gələrkən fikirləşsin ki, gedirəm ərazimdə yaşayan insanların problemlərini həll etməyə. Yalnız o düşünür ki, gedirəm haradan oğurluq edib, bu gün nə qədər pul yığacaq, kimlərə torpaq satıb və yaxud da qeyri-qanuni əməllərinə haqq qazandırıb, onlardan rüşvət alacaq. Bu gün bir, mən deyə bilmənim, görsünüz, demək olar ki, mən dövlət strukturlarımıza, məmurlara belə bir kər atıram. O boyda orqanlara, məsələn, icra hakimiyyətinə, rayon icra hakimiyyətlərinə, deyirəm ki, onlar öz vəzifələri ilə məşğul olmurlar. Bir rayonun icra hakimiyyətinin biri başçısı çıxsın bu gün ekrana, otursun ekran qarşısında, desin ki, mən Səbari rayonunun, Nəsimi rayonunun icra başçıyam. Ay vətəndaşlar, durun gəlin görək, sizin hansı problemləriniz var? Mənim də vəzifəm özümün strukturları ilə birlikdə sizin bu problemlərinizi həll etməkdir. Qətiyyən belə şey yoxdur. 30 ildir ki, bu ölkənin məmurları elə bir unudublar ki, onların başlıca vəzifələri vətəndaşlara xidmət etməkdir. Onlar elə bilirlər ki, o vəzifəyə qoyublar ki, onlar orada pul yığsınlar, onlar orada özləri və özlərindən yuxarıda oturan məmurları qidalandırsınlar. Dəfələrlə demişəm, 20 ildir ki, Fikrət Məmmədov bizim ölkənin ədliyyə naziridir. Bizim inzibati orqanların, məhkəmə orqanlarının vəziyyətini də yaxşı bilirsiniz. Elə bir vətəndaş məhkəməyə yolu düşən, məhkəməyə işi düşən bir nəfər vətəndaş tapmazsan ki, o məhkəmələrin işindən razılığını bildirsin. Bir ədliyyə naziri olaraq, Fikrət Məmmədov, bir dəfə görmüşsünüzmü, çıxsın haransı bir televizor ekranı qarşısında, mətbuat konferansı keçirsin və o insanları, o mətbuat işçilərini narahat edən məsələlərə, suallara cavab versin. Ay qardaş, bir dövlət başçısı bu nazirlərdən bir soruşmur ki, ay qardaş, səni mən nazir qoymuşam, sən ancaq orada vəzifə daşıyıb pul almaq üçün deyilsən, həmin sahədə olan problemləri də həll etməlisən. Bir vəkillərdən soruşsunlar ki, ay vəkillər, sizin məhkəmə prosesləri dövründə, proseslərində rast gəldiyiniz problemlər nədən ibarətdir? Vətəndaşdan soruşsunlar ki, sənin nəyə görə həll olunmalı, məsələn, icra hakimiyyət tərəfindən həll olunmuyubdur və sən gedib çıxmışsan məhkəməyə. Bugün məhkəmələrə müraciət etmək prosedurası olduqca mürəkkəbləşdirilibdir. İndiyə kimi vətəndaş ən azından özü evində oturub bir ərizə yazıb məhkəməyə gedə bilərdi. İndi o da mümkün deyil. Hamını yollayırlar vəkillərin hüquqi yardımından istifadə etməyə. Vətəndaşın da vəkillərin hüquqi yardımından istifadə etməsinin maddi imkanı yoxdur. Onlarla müqavilə bağlaya bilmir. İnzibati orqanlar, icra orqanları öz vəzifələrini yerinə getirmirlər və istər-istəməz vətəndaş məhkəməyə müraciət etmək istəyir. Ancaq bilmir ki, hələlik rast gəlməyibdir. Necə edəcəkdir, hansı formada dövlət rüsumlarının məbləği də artırıldı, bilirsiniz. Vətəndaşın bugün məhkəməyə müraciət etmək imkanları 10 qat çətinləşibdir. Qarşısın kəsirləri vəlir ki. Hansı inzibati orqana gedirsən, yəni dövlət orqanlarına gedirsən, olsun icra hakimiyyəti, JEK olsun, elə qapıdan içəri girməmiş, deyirlər, get məhkəməyə müraciət edə. Güya ki, bu dəqiqə məhkəmə onun bu problemlərini həll edəcəkdir. Məhkəməyə də illərlə süründürməçilik, problemləri həll olunmur. Yəni, yekunlaşdırmaq istəyirəm ki, bu ölkədə heç kim, yəni dövlət strukturları öz vəzifələrini yerinə getirmirlər. Vətəndaşların rast gəldikləri problemləri həll etmirlər. Ancaq öz mənafilərini güdürlər. Daxili İşlər Nazirliyi, Daxili İşlər Nazirliyinin strukturları, rayon polis idarələri nəyə görə vətəndaşların ərizələrinə, onlarla başlarına açılmış oyunları araşdırmırlar?
hüquqi qiymət vermirlər ki, vətəndaş da məcbur qalır prezident aparatına ərizə yazır. Gördüm, o gün statistikasını aparsınlar, görsünlər Azərbaycanda bir il ərzində prezident aparatına nə qədər ərizə daxil olur. Bəlkə də dünyanın bir başqa bir Almaniyanın məsələn prezidentinə il ərzində mən fikirləşirəm ki, 100-dən artıq ərizə daxil olmur. 80 milyonluq Almaniyanın prezidenti də var da, onların da prezidenti var, kanslerləri var. Bir statistika aparsınlar ki, getsinlər soruşsunlar ki, sizə də bir vətəndaşlarınız öz problemləri barədə sizə ərizə yazırlar mı? Olsa olsa onlarda bir 100 dənə ərizə daxil olar. Onlar yəqin ki, minnətdarlıq ərizələri ola bilər. Bizdə isə prokurorluğa prezident aparatına, birinci vitçi prezident aparatına il ərzində desəm ki 3 milyon ərizə daxil olur inanın 10 milyonluq əhalidə. Nəyə görə? Statistika hər şeyi açıq-aşkar deyir də, yəni vətəndaşların problemini həll edən bu ölkədə yoxdur.